Salam əziz dostlar, hər birinizi xoş gördük. Bu videonu çəkməkdə məqsədim nədən ibarətdir? Çox suallar yaranır, yəni ekonometrika və data science, ekonometrika harada lazım ola bilər bizə? Yəni insanların, tələbələrin daha çox qorxduğu bir, yəni bir peşədir, bir fənnimi deyək, bir elm istiqamətimi deyək, fərq etməz. Ekonometrika ilə data science arasında bir fərq yoxdur. Yəni, fərq nəyə görə yoxdur? Hər ikisinin background-u, arxası nəyə söykənir? Tətbiqi riyaziyyata, statistikaya, həmçinin də etimal nəzəriyyəsinə. Hər üçün, hər üç bu fundamental biliklər yoxdurmu? Yəni, tətbiqi riyaziyyat olsun, həmçinin statistik olsun, ondan doğan, ondan yaranan və etimal nəzəriyyəsi olsun, hansı onun tərkib hissələrini. Bunlar hamısı ekonometrikada istifadə olunan alətlərdir, ekonometrika istifadə olunan tullardır. Ekonometrika sadəcə əvvəl yarananda bu daha çox iqtisadiyyatda olan dataları, iqtisadiyyatın elə bil ki, riyazi optimallaşdırılmasına yönəlmiş bir türdür. İndi data science isə data science biraz fərqli deyil, yəni deyirəm ki, o da eyni şeydir. Sadəcə fərq burada nədən ibarətdir? Data science daha böyük bir datalar üzərində, daha çoxlu yəni, rəqəmlər üzərində, əldə olunan datalar üzərində keyfiyyət analiz edir. Ekonometrika isə biraz istiqaməti fərqlidir. Burada kiçik datalar olsa belə də burada müxtəlif testlər, müxtəlif yanaşmalar, müxtəlif tətbiqi riyaziyyat modelləri vasitəsilə müxtəlif keyfiyyət analizləri etmək olur. Ona görə mən bu cür fərq görürəm bunların arasında. Hələ əlbəttə ki, burada müəyyən qədər mənim də subyektiv fikirlərim var. Amma ilkin baxış olaraq belədir. Yəni, ekonometrikadan qorxmaq lazım deyil, bu özü də data science-in özüdür, data analitikanın özüdür. Siz bunu özünüzü gündəlik, əgər hansı bir şirkətə istifadə işləyirsinizsə, oradakı dataların deməli, analizinə, ikin analizinə tətbiq edə bilərsiniz. Orada da eynidir, regresiyadır, xətti regresiya modelləri qurulur, eynidir qeyri xətti modelləri, xətti modelləri gətirilir, istifadə olunur, fərq etməz. Yəni, bunlar data science-də varsa, burada da var. Sadəcə, ekonometrika, yenə də dediyim kimi, daha çox keyfiyyət analizinə, daha çox iqtisadiyyata yönəlmişdir. Çünki bunun bir hissəsi ekonomika, yəni iqtisadiyyatın müəyyən bir datasının deməli, emalı, boğu data üzərində edilən keyfiyyət analizinə sürülür. Amma data science-də daha çox, daha geniş, daha böyük datalara baxır. Yəni, orada fərq etməz. Hətta orada energi də var, orada peki, məsələn, belə deyək, data science-də məsələn, məhsulların mağazada, böyük supermarketlərdə onların bitirilərə düzülüşünə qədər, yəni hər bir şey modelləşdirilə bilir. Elə ekonometrikada da həmin turlar var. Sadəcə o turlar istifadə olunur cəmiyyətin, iqtisadiyyatın, fərdlərin sosial həyatının modelləşdirilməsi üçün istifadə olunur. Ümid edirəm ki, bu verdiyim biliklər sizə müəyyən qədər faydalı olacaq. Yəni, nəsə sualınız varsa, yəni videonun kommentində siz bunları qeyd edə bilərsiniz, deyə bilərsiniz. Mən sizə hər bir verdiyin suala uyğun olaraq kömək edəcəm, suallarınızı cavab verməyə çalışacağım. Hər birinizə təşəkkür edirəm. Ekonometrikanı sevin, bu ekonometrika çox gözəl bir elmdir. Bunu mənə aşılayan, mənə sevdirən müəllimlərə mən borcluyam. Bir daha təşəkkür edirəm. Videolarımı izləyin, kanalımıza abunə olun. Təşəkkür edirəm dostlar, sağ olun.